Belə bir deyim var, gördüyündən deyil, görmədiyindən qorx. Zamanın çalışı da məhz bugün gözə görünməz təhlükə hesab edilən, eləcə də bəzən xoş, bəzən də pis nəticələrlə müşahidə edilən məhz əxlaq dəyərlərindən danışacaq. Ümumiyyətlə, əxlaq nədir? Ölkəmizdəki əxlaqı dəyərlərlə Avropadakı əxlaqı dəyərlər arasında nə kimi oxşar və fərqli cəhətlər var? Əxlaqın İslam dini ilə bağlılığı varmı? Bu və ya digər suallara təbii ki, studiyamızın qonaqları ilə birgə cavab tapacaq. Qonaqlarımız isə Azərbaycan Respublikası Dini Qurumlarla İş üzrə Dövlət Komitəsində şöbə müdiri Əli Heydər Zülfüqarov, psixoloq Ruhəngiz xanım Mehmanqızı və Qafqaz Müsəlmanları İdarəsinin Səlahiyyətli nümayəndəsi İçəri Şəhər Cümə Məscidinin axundu, eləcə də İlahiyyat Elmləri doktoru Hacı Surxay Məmmədli. Xoş gördük sizi, hörmətli qonaqlar, studiyamızda. Biz bugünkü günə qədər zamanın çağırışı layihəsi olaraq bir çox mövzulara toxunduq. Bir çox Hacı ilə sizlə birlikdə İslami dəyərlərdən danışdıq. Bugünkü mövzumuz isə din və əxlaq mövzusudur. Və Rəngiz xanım, elə sizlə istərdim başlayayım. Ümumiyyətlə, sizin fikrinizcə, əxlaq nədir? Əxlaq dedikdə nə başa düşülür? Onun bir tərifi varmı, yoxsa hər hansı bir şəxslərə fərdi olaraq dəyişirmi bu tərif? Deməli, əxlaq cəmiyyətdə bir davranış formasıdır, yəni cəmiyyət tərəfindən tənzimlənən bir davranış formasıdır və bu, əlbəttə ki, hər bir cəmiyyətə görə, dinə görə, hətta regiona görə, ölkələrə görə dəyişir. Yəni, ümumilikdə bütün cəmiyyətlərə xas olan bir əxlaqi davranış, bir modeli, bir kodeksi yoxdur. Hətta artıq peşələr üzrə müxtəlif əxlaq kodeksləri var, davranış qaydaları var. Yəni ki, bu hər bir millətə görə də dəyişir. Yəni, cəmiyyət tərəfindən tənzimlənmiş bir normalardır ki, yəni, nə etmək olar, nə etmək olmaz, nə düzgündür, nə doğrudur, nə yanlışdır. Və insanlar da bunu dəyər kimi özlərində formalaşdırırlar və çalışırlar ki, buna əməl etsinlər. Yəni, münasibətlər bununla tənzimlənir. Yəni, bir tək insan bir adada yaşayırsa, onun üçün heç bir əxlaq norması yoxdur. Çünki münasibət yoxdur. Münasibət olmayan yerdə bu özünü göstərməyəcək təbii ki. Amma münasibətləri tənzimləmək üçün təbii ki, bu əxlaq normaları ön plana keçir. Yəni, nə olar, nə olmaz və buna görə də insanlara müəyyən normalara uyğun özlərini aparmağa çalışırlar və buna görə də qiymətləndirirlər insanlar. Aydındır. Hacı, ümumiyyətlə, əxlaq sözü, ümumiyyətlə, əxlaq anlayışı hələ səmavi dinlərin olmadığı bir dövrə tarixə gedib çıxır. Lakin səmavi dinlərə aid olan o bizim bildiyimiz müqəddəs kitabların özləri də məhz gözəl əxlaqı təbliğ edir. Bəs burada belə bir təzad yaranmırmı ki, əxlaqla İslam dinini bir-birinə bağlamaq olarmı, yoxsa yox? Ümumiyyətlə, xanım çox gözəl əxlaq barəsində qeyd elədi. Əxlaq sözü ümumiyyətlə, kök etibarilə xulq sözündəndir. Fitrətə qayıdış mənasındadır. Çox mənalar var. Bir mənası da kökə qayıdışdır. Yəni, əxlaq dediyimizdə, əxlaq insanların gen kodundan gəlməlidir. İnsanın nəslindən gəlməlidir. Əgər bir validin əxlaq səziyyələnirsə, əxlaqı normaldırsa, əxlaq nümayiş elətdirə bilirsə bir cəmiyyətdə, istər-istəməz ondan yaranan övladlarda da həmin əxlaq. Əxlaq qandan gələ bilir, əxlaq davranışlardan gələ bilir, əxlaq cəmiyyətin ümumiyyətlə ictimai prosesindən doğan bir faktorda əsas ortaya qoymaq olar. Ümumiyyətlə, harada din varsa, harada İslam mənşəyi, kökü varsa, ümumiyyətlə, dinlər varsa, orada əxlaq var. Yəni, bütün səmavi dinlər, İncil olsun, Tövrat olsun, Zəbur olsun, eyni zamanda bizim Quran-ı Kərimimiz olsun. Bütün dinlər Allahın təsdiq etdiyi və təsbit olunmuş bir dinlərdir və təbii ki, millətindən, irqindən, soy kökündən asılı olmayaraq, bütün insanlar öz dinlərində əxlaq nümayiş elətdirirlər. Yəni, bütün dinlər əxlaqın formalaşmasında çox böyük mücadilə aparıb. Yəni, bizim dinimizə gəldiyiniz İslam dinində siz çox gözəl qeyd elədiniz ki, Allah təala Quran-ı Kərimdə Məhəmməd Əleyhisselama buyurur ki, həqiqətən sən əxlaq nümunəsisən, əxlaq səziyyələndirdin insanlara. Yəni, Peyğəmbərin bütün davranışı, bütün mədəniyyəti insanlara bir ülgü, bir nümunə, bir modelinə çevrildi, metoduna çevrildi. Təsəvvür edin ki, əxlaq nümunələrindən birini mən qeyd edeyim. Məhəmməd Əleyhisselam bütün təzyiqlərə, zamanlarında, təqiblərə məruz qalaraq pis insanlar da o cəmiyyətdə olub, indiki dövrdə olduğu kimi. Və buna rəğmən Məhəmməd Əleyhisselam yolla gedərkən xüsusi insanlar tutulmuş muzla, pulla və Peyğəmbərə təhqiramı sözlər deyilsin. Rəsulullah yolla keçərkən Peyğəmbər sanki bunların simasına baxaraq Peyğəmbərə buyurmuşlar ki, Əssam əleykum, ölüm olsun sənə. Baxın, əxlaqsızlıq nümayiş elətdirirlər. Bir dəstə, bir toplum insanlar
zamanənin peyğəmbərinə ölüm olsun sənə, əssam əleykum, ölüm olsun sənə. Baxın, peyğəmbər gör nə gözəl əxlaq göstərmişdi. Peyğəmbər əlin sinəsinə qoyaraq və əleykum buyurur. Yəni, mənə nə arzu edirsinizsə, siz üçün olsun. Yəni, baxın, bu əxlaqın nümunəsidir. Peyğəmbərin yeməyi, yatmağı, davranışı, sosial həyatı, ictimai fəaliyyəti bütünlükdə əxlaqın üzərində qurulmuşdur. Əlidər müəllim, siz də hər halda işinizlə bağlı müəyyən bir işgüzar səfərlərdə olmuşsunuz və olduğunuz yerlərdə müşahidələr aparmışsınız. Ki, oradakı əxlaqı dəyərlərlə, bizim ölkəmizdəki əxlaqı dəyərlər arasında nə cür fərqli cəhətlər var və yaxud da oxşar da ola bilər hətta? Bəzən əxlaqi diktə yönümlü təbliğatına da yol verilir. Yəni, deyək ki, bugün hansısa bir cəmiyyət bu əxlaq dəyərini, özünün əxlaq dəyəri bildiyi bir nə isə bir mesaj olaraq digər ölkələrdə, cəmiyyətlərdə də tətbiqində can atır. Təbii ki, bu da yol verilməz olur bəzi hallarda. Müəyyən hallarda insanlarda ikrah hissi də yaranır. Hətta elə bir formalarda ola bilər ki, bu artıq o cəmiyyətin belə deyək də, qəbul edilməzliyini əyanlı şəkildə etiraz ruhu ilə də qarşılayan məqamlar olur. Ona görə də burada xüsusilə ortaq dəyərlərin üzərində dayanmağı vacib sayırıq. Bilirsiniz, bugün qərb dünyası da səmavi din olaraq deyək ki, xristianlığın əxlaq kodesi çox güclü təsir etmişdir. Bugün Avropasında deyək ki, xristian dəyərləri, deyək ki, əhd-i ətik və ya əhd-i cədid prinsipləri, xristianlığın Bibliyaya əsaslandığı əhd-i ətik və əhd-i cədid prinsiplərində olan dəyərlər İslamda da xasdır. Məsələn, nə deyir? Musa peyğəmbərə Sina dağında göndərilən o əxlaq kodeksində insanı öldürmə, yalan danışma, zina etmə, deyək ki, yalandan iftira söyləmə, bu əxlaq kodeksinin bünövrəsini təşkil edən dəyərlər İslamın özündə də var. Bu, haradasa, belə deyək, qeyd etmək lazım ki, bu məsələlər həmin o cəmiyyətlərin ortaq dəyəri kimi, yəni ortaq əxlaq kodeksi kimi qəbul edilə bilər. Amma bugün biz bəzən görürük ki, hətta o cəmiyyətlər üçün, deyək ki, əhd-i ətikdə də, əhd-i cədiddə də qəbul olunmaz müəyyən məqamlar var ki, o məqamları bugün normal hal kimi qəbul edib, bunu ictimaiyyətləşdirib və yaxud da normal əxlaq dəyəri kimi vicdan etiqad azadlığı adı altında artıq bunu bir əxlaq norması kimi təqdim etməyə çalışırlar ki, bu da təbii ki, bir mənalı qarşılanmır, bir çox ölkələrdə ki, etirazla qarşılanır. Mən bir şey əlavə eləmək istəyirəm, Əlidər müəllimin fikrinə uyğun. Əlidər müəllim o əhd-i ətiq, əhd-i cədidi qeyd elədi. Amma burada, yəni kök etibarı ilə söhbətimizdə din və əxlaq mahiyyətinin daşıyıcısıdır. Yəni söhbət nədir? Bütün dinlər, qeyd etdiyim kimi İncil, Tövrat, Zabur və Quran-ı Kərimdə bir mənalı olaraq əxlaqın təkamüllük prosesini qeyd eləyir. Yəni əxlaq olmaq şərti ilə din yerində qalacaq. Amma bəzi qərb mədəniyyətlərini vurğuladı bizim gözəl natiq qardaşımız, əzizimiz. Gözəl xırdaladı, təhlil etdi. Amma bir nüansı itirmək olmaz ki, yeganə müqəddəs Quran-ı Kərimlə başqa digər səmavi kitabların çoxları deməli zamanlara görə təhrif olunub. Bunu da mütləq biz vurğulayaq. Mən kitabların birində Kraskovskini yox, digər bir Mantrevski var, belə bir yazısı var. Onun mən kitabını oxuyanda çox dəhşətə gəldim. Nə yazır? Rus dilində. İçki, spirtli içki qətiyyən olmaz, qadağandır. Amma dırnaq arasında yazır, nimnoşka bu vaid. Bir az olar. Bu hansı balans uyğun gəlir? Bu deməli, əgər dinimiz insanları əxlaqa, mədəniyyətə, zamanlara görə çağırırsa, təbii, o yeni bir model, yeni bir özündən kitabların, yəni Quran altında belə bir sistemin qurulması, əlbəttə bu yol verilməzdir. Müasir kitablar, məsələn, bugünləri Vatikana getsiz kitabxanada görəcəksiniz ki, orada bir neçə İncil var. Orada bir neçə təhrif olunmuş Quranlar var. Yəni, bu zamanlara görə təbii, 1856-cı ildə, məsələn, yazılmış Quran təhrif olunur, 1916-cı ildə, bunlar təhrif olunmuşlardır. Zamanlara görə insanları təhrik eləmək, hansısa bu yolu zamana görə təhlil eləyir. Amma Quran-ı Kərim, bilirsiniz, müqəddəs Quran-ı Kərim, üç halın, üç zamanın üçün də ehtiva eləyir. Keçmiş, gələcək və indiki zaman. Quran bütün halları ehtiva etdiyi kimi, Quran dəyişilməzdir. Amma təəssüflər olsun ki,
bəzi belə deyək səmavi kitabların təhrif olunması nəzərimizdən yayınmır və bunu da biz nəzərdən qaçırmırıq. Biz hər veriliş mövzumuzla bağlı şəhər sakinləri arasında sorğu aparırıq, çünki onların da fikri önəmlidir. Məhz ümumiyyətlə əxlaqla geyimin bir-birinə aidiyyatı varmı deyə bir sual ünvanladıq onlara. Həqiqətən də maraqlı cavablar səslənib, gəlin birgə izləyək. Məncə geyimlə əxlaqın yəni heç bir bağlılığı yoxdur da. Yəni bir insan ola bilər, yəni bağlı da ola bilər, amma əxlaqı yaxşı olmaya da bilər. Elə insan da ola bilər, açıq ola bilər, amma çox gözəl əxlaqı ola bilər. Yəni insan hər hansısa bir insanın əxlaqına baxıb onun geyiminə baxıb onun əxlaqına görə ona qiymət vermək olmaz. Açıqsa sıx geyim mənə elə gəlir ki, bizim Azərbaycan qadını üçün uyğun deyil də. Açıq, yəni ki, libaslar geyinmək bu daha çox gözəllikdir qadın üçün. Yəni onun heç bir aidiyyəti yoxdur əhlaqa. Çox xoş bir haldır ki, kişilərimiz gözəlliyə baxıb və onun arxasıca getsinlər. Nə tərzə eləyim sizə? Yəni mən başa düşdüyüm qədər bu şey var. Aidiyyəti var. Hər halda yox, bəzi hallarda. Mən elə hesab edirəm ki, heç bir aidiyyəti yoxdur. Ola da bilməz. Yəni ki, geyim qısa yubqa geyinmək, onun əhlaqa nə dəhlisi var. Əhlaq içərdən gələn bir hissiyyatdır, bəlkəm, bilmirəm. Bu qadının iffətindən bağlı bir şeydir. Yəni, iffət nə qədər, tərbiyə nə qədər güclü olsa, mənim elə gəlir. Yəni, heç kimin fikrinə qarışacağım yoxdur. Yəni, mənə elə gəlir ki, bəli, əxlaqı qarışacaq var. Açıq geyimli qız görəndə, millətdə elə bir beyin yaranır ki, bu əxlaqsızdır. Amma kimisə qapalı görəndə, ha, yox, bu əxlaqlıdır. Elə bir dünya yoxdur. Yəni, geyimlə əxlaq eyni şey deyil. Hər şey insan tərbiyəsindən asılıdır. Hər bir insan öz geyiminin həddini bilməlidir. Təbii ki, bu da ailədən irəli gəlir. Yox, əgər o insana xoşdursa ona kənardan deyilən sözlər, bu başqa məsələ. Geyimin də yeri var, yerinə görə geyinmək var. Yəni, hər bir insan öz yerinə görə geyinsə, məncə belə bir fikirlər formalaşmaz insanda. Bağlamaq olar. Çünki ən azından burada lüt geyinən insana fərqi yoxdur kimliyindən asılı olaraq. Qadın, kişi ən azından yaxşı baxmaz, ən azından sizdə. Razılaşar. Yəni, açıq saçıqlıq müasirliyi göstəricisi olsaydı, paleolit dövründəki insanlar ən müasir insanlar idi. Sorğuya da baxdıq. Müxtəlif fikirlər səsləndi. Çox maraqlı idi ki, bəylərin fikirləri bir tərəfə bir yöndə oldu, xanımların fikirləri bir yöndə oldu. Amma hacı, sizlə davam eləmək istəyərdim. Bəlkə xanımın fikrini öyrənə sonra keçək mənə. Rəhəngiz xanım, sizin sorğu ilə bağlı ümumiyyətlə fikriniz necədir? Qani elədi mi sizin cavablar? Təbii amma ki, xanım mövqeyindən çıxış etmir, sadəcə olaraq, yəni bir vətəndaş olaraq. Təbii ki, burada da hər kəsin dünya görüşündən asılı bir məsələ var. Və yaxud dedim ki, o əxlaq da müəyyən regionlara görə hətta dəyişir, həmçinin cəmiyyətə görə. Məsələn, bir yaxın 5 ilə qədər Azərbaycanda hələ elə günü bəlkə bu gündə kişilərin məsələn şort ikinə gəzməyi, küçəyə çıxmağı bu əxlaqsız davranış kimi sayılırdı. Normal qəbul olunmurdu belə deyim. Hətta böyüklər kimsə gəlibsə evdə belə görübsə yaxınını ona görə yəni söz söhbət olurdu, müzakirə olurdu. Yəni saymamazlıq kimi onun yanında şort geyinib. Amma bu gün görürsən ki, yavaş-yavaş bu artıq keçir, amma yenə də müzakirə olunur. Hər dəfə müzakirə olunur. Yəni bir mənalı qarşılamır. Və amma geyimin birbaşa əxlaqa aidiyyatı varmı, yoxdurmu? Yenə də cəmiyyətin dili əxlaq qəbul etdiyi norma deməkdirsə, çimərlik paltarında, çimərlikdə hər kəs normal qəbul edir, amma çimərlik geyimində kimsə küçəyə çıxsa, təbii ki, əxlaqsız kimi qəbul olunacaq. Yenə də bu normaları qəbul etmək önəmlidir. O zaman bir vətəndaşımızın dediyi bir söz var idi ki, geyimi getdiyin yerə uyğun seçməlisiniz. Əlbəttə. Siz yəni razılaşırsınız hardasa. Geyim insanın şəxsi keyfiyyətlərinin davamıdır. Mən ona həmişə belə baxıram. İnsanın şəxsi keyfiyyətləri necədirsə, ona uyğun da geyinir və yaxud geyiminə görə qəbul edirik, ağlına görə yola salırıq belə bir məsələ də var. Yəni insanın geyimini görərkən ilk öncə onun haqqında biz fikir söyləyə bilirik ki,
tək əxlaqı yox, intellekti də necədir, dünya görüşü də necədir, hətta bununla bağlı da fikir söyləmək olur. Həmçinin də əxlaqı tək geyimi deyil, saçı da, makyajı da, yəni insanın bir şəxsi keyfiyyətləri olaraq, şəxsi keyfiyyətlərinin davamı olaraq onu bir bütöv kimi tam olaraq belə qavrayırıq. Yəni onlar da bizə informasiya verirlər. Amma ki, yenə deyirəm ki, bugün məsələn Bakıda 10 il bundan əvvəl qadının şalvar geyinməyi normal qəbul olunmurdu. Yəni, əxlaqsız kimi baxanlar vardı. Bugün isə tam normal bir geyim formasıdır ki, hətta işgüzar geyimdir, işdə də geyinilir, toya da geyinilir, qonaq gedəndə də geyinilir. Yəni, bu davranışlar, ümumiyyətlə, bu əxlaq normaları tədricən dəyişir. Yəni, bizim özümüzdə də, millətin özündə də, yəni, eyni dində, eyni millət olsa da, yəni, iqtisadi vəziyyət belə bu normaları tədricən dəyişməyə başlayır. Belə demək olar, onda standart əxlaq normaları, belə deyək, standart əxlaq normaları deyilən bir şey yox. Sadəcə olaraq hər kəsin özünə görə doğru bildiyi bir şeylər onun əxlaqının göstəricisi ola bilər. Bir yenə kəlmə. Də həmin dövr üçün cəmiyyətin verdiyi, cəmiyyətin o dəyə qoyduğu qaydalar, dəyərlər falan bunu tənzimləyir. Amma əxlaq kodeksi indi hansısa bir peşə üçün, məsələn, psixoloqun əxlaq kodeksi var. Konkret bu belədir və bunlara insanlar əməl etməlidir və bu da dəyişməz qalır. Amma insanların fikirləri münasibətlərlə tənzimlənir və bu münasibətlər də tədricən hər zaman dəyişir. Hacı, sizin də bir din xadim kimi fikrimizi almaq istərdim. Biz bilirik ki, ümumiyyətlə, Azərbaycan dünyəvi bir ölkədir, müsəlmanların çoxluq təşkil etdiyi bir ölkədir. Amma buna baxmayaraq, elə ölkəmizdə də bir çox, hətta İslam oyunlarından tutmuş, İslam həmrəliyinin elan edilməsi, mən deyərdim ki, İslam ölkəsi olmasa da Azərbaycan, müsəlmanların çoxluq təşkil etdiyi bir ölkə olsa da, digər İslam ölkələrinə nümunə olacaq bir dövlətdir bizim dövlət. Amma sizin fikrinizi almaq istərdim ki, siz necə yanaşınırsınız? İslamda, ümumiyyətlə, sırf İslamda əxlaqın məhz geyimə aidiyyatı varmı, yoxsa yox? Siz çox gözəl qeyd elədiniz. Yəni, 2017-ci il həmrəylik, eyni zamanda multikulturalizm. Bu dəyərləri təbii ki, özümüzdə ehtiva edirik. Burada eyni zamanda bütün dinlərin birləşməsi, əxlaqın bir araya gəlməsi və bu çox ön plana çəkilir və təbii ki, bu günləri dünya inkişaf etdikcə elm, texnologiya, səhiyyə inkişaf eləyir. Yəni, 10 ilin bundan öncə səhiyyəsi artıq indi tam fərqlidir, 10 ilin bundan öncə təhsili tam fərqlidir. Yəni, mobilizasiya o qədər inkişaf edib ki, yəni hər aydan aya fərq var. Təbii ki, Quran dəyişilməz bir qanundur, ilahi qanunudur və Allah Quran-ı Kərimdə 14 əsr bundan öncə yəni kişinin, qadının fərq etməz, xüsusilə qadının örtüy məsələsi, geyim məsələsi Quran-ı Kərimdə öz artıq həm forma, həm məzmunun artıq göstəricisidir. Bu baxımdan mən deyərdim ki, geyimin əxlaqa çox böyük təsiri var. Vizual görüntü. Təsəvvür edin ki, bir adam əgər zahirdə geyinir, deyir ki, biraz əxlaqva fikir ver. Yəni, zahiri geyimi və fikir ver. Davranışların özü, danışığın özü, baxışların özü. Bir nəfər gəldi Peyğəmbərin yanına, dedi, ya Rasulallah, siz deyirsiniz günah etmə, haram etmə. Allah gözü verib baxmaq üçün. Peyğəmbər İslam lakanik bir cavab verir, deyir, qapağı da qoyub örtmək üçün. Və görün nə gözəl cavabdır, bu bütün zamanlara işarədir. Və bu baxımdan təbii ki, qloballaşmadır, elm, texnologiya, tərəqqi, mobilizasiya bunlar çox gözəldir və bunlar dinin göstəricisidir, inkişafın göstəricisidir. Amma eyni zamanda insanın bir geyimi olmalıdır. Yəni, bayaqlar qeyd olundu ki, yəni bir şəxsin, bir cavan oğlanın və yaxud bir kişinin, belə deyək, mən din xadimiyəm, bir əsgər forması, bir zabit forması geyib otursam bir dini mərasimlərdə mənə gülərlər. İstər-istəməz belədir. Və yaxud hər bir insanın cəmiyyətə uyğun adaptasiya olan bir geyim tərzi var. Amma bugün bir gəncin və yaxud bir yaşlı adamın dizdən aşağı və yaxud dizdən yuxarı belə bir biabırçılıq vəziyyətdə, belə deyək, qərbin standartlarına uyğun bir geyim geyirsə, bu bizim adət ənəllərimiz, bayaqları, Əlidər müəllim çox gözəl dedi, mental dəyərlər onlar uyğun gəlmir. Və bu baxımdan bu məsələ çox həssas məsələdir, çox diqqətli cəlb eləyən məsələdir. Quran-ı Kərim nə buyurur? Qadınlar üçün xüsusən qeyd olunur, təbii bu kişilərə də şamildir müəyyən geyimlər barəsində. Qadınlar üçün qeyd olunur ki, Quran-ı Kərimdə əllər və üz istisna olmaqla bütün vizual görüntülər, hətta diqqəti cəlb eləyən, naməhrəmin diqqətini cəlb eləyən məsələlərdən insan özünü örtməlidir.
Yəni bu dinimizin göstəricisidir. İnsan nə qədər gözəl geyinirsə, belə deyək, o milli mənəvi dəyərləri itirməmək şərti ilə hər zaman insan bunu diqqət mərkəzində saxlamalıdır və bir də biz milli kimliyimizi unutmamalıyıq. İndi biz deyə bilmərik ki, bu günləri müasir, bu gün gənc bir eybəcər bir vəziyyətdə hərəkət edir, geyinir və yaxud müəyyən bir hərəkətlərlə məşğuldur. Bu çox nəticə itibarı ilə çox gözəldir. Xeyr, əslində biz bu gənclərimizi məhv aparırıq. Biz zaman-zaman harada getsək, nə qədər dəyərlər əldə etsək, amma o milli mənəvi dini kimliyimizi, dəyərlərimizi itirə bilmərik. Məsələ mahiyyəti ilə, yəni geyim əxlaqın belə deyək şöbələrindən biridir. Mən belə hesab edirəm. Əlidər müəllim, ümumiyyətlə yəqin sizin də məlumatınız var. Almaniyada belə bir məscid var ki, orada həm qadınlar, həm kişilər, həm də ki, üçüncü cins insanlar belə deyək, onlar orada ibadət eləyə bilərlər. Bu, türkiyəli bir xanım Seyran Ateş tərəfindən onun təşəbbüsü ilə yəni orada açılır və dediyinə görə də bu insanlar arasında bir fərqliliyi aradan götürmək məqsədi ilə daşır. Siz necə düşünürsünüz? Bu, doğru addımdırmı, yoxsa nümunəvi tolerantlıqmı demək olar buna, yoxsa türk dünyasının belə deyək, itib batan mənəvi əxlaqı kimi dəyərləndirmək olar? Yəni, bu suala cavab vermək üçün əvvəl bu qeyd məsələsindən bir toxunum, daha sonra bu məsələyə toxunum. Ümumiyyətlə, mən də Hacının o fikrinə razıyam ki, geyim əxlaqla birbaşa, yəni insanın daxili dünyası ilə, əxlaqi dünyası ilə, belə deyək, təkcə əxlaqla deyil, düz əqrab bir şöbə kimi qəbul etmək olar, həm də onun bir həyat fəlsəfəsi ilə birbaşa əlaqəli bir məsələdir ki, əxlaq da bunların içərisindədir. Məsələn, bugün deyək ki, Avropaya nəzər salaq, müxtəlif submədəniyyətlər var. Məsələn, biz xippiləri, emoları, rokerləri və yaxud da çoxlu saya biləcəyimiz bir submədəniyyət tipləri var. Əcaib xarici görünüşləri ilə, geyimləri ilə. Təbii ki, bu elə Avropanın özündə də bəzən bu bir mənalı qarşılanmır. Deyək ki, ənənə konservativ düşüncədə olan insanlar üçün ənənəvə qarşılanmır. Və bugün bəzən həmin o təmsilçilərinin, o insanların təmsilçilərini bugün bəzən şərq ölkələrində də görürük ki, onlar biruzə verirlər. Yəni, dolayısıyla demək istəyirəm ki, təkcə əxlaq deyil, ümumiyyətlə o insanın həyat fəlsəfəsi onun geyiminə sirayət edir. Və geyim ətrafa informasiya ötürür. İlkin informasiyanı geyim xarici görünüş ötürür ətrafa ki, bax bu insan kimdir. Ağzını açmağa ehtiyac yoxdur. Sadəcə onun görünüşü kifayət qədər onun yəni ətrafı məlumat əldə etməyə imkan yaradır. Digər tərəfdən sizin ikinci sual məsələ ilə bağlı. Bəli, müəyyən təşəbbüslər olub, hətta mən bilirəm ki, 2012-ci ildə hətta Fransada, Almaniyadan qabaq Fransada belə deyək də üçüncü cins dediyimiz insanlar üçün bir məscid açılmışdı və bunun davamı olaraq müəyyən başqa ölkələrdə də belə bir addımlar atılmışdı və hətta qeyd etmək lazımdır ki, bu müsəlman cəmiyyəti tərəfindən qınanılmış bir addım kimi özünü göstərmişdi. Bilirsiniz, biz bəzən bizə elə gəlir ki, müəyyən dairələr, müəyyən insanlar, müəyyən nə bilim qruplar mı var? İslamı müəyyən gözdən salmaq üçün belə addımlara yol verirlər. Düşünürsünüz ki, bancaq İslam ələkə gətirilən bir adam. Çünki təsəvvür edin ki, başqa din mənsublarını, məsələn, siz üçüncü cins insanlar üçün kilsə açan gördünüzmü? Və yaxud da üçüncü cins insanlar üçün sinagoq açan gördünüzmü? Çox maraqlı. Belə bir informasiyalar, belə bir informasiya yoxdur. Amma İslam sözü gələndə və İslam dini gələndə nədənsə İslam haqqında məhz belə bir eksperimental təşəbbüslərə yol verilir. Bir də maraqlıdır ki, nəyə görə məhz bir Türkiyəli bir şəxs tərəfindən, üstəlik də ki, məhz Almaniyada, hər hansı İslam dövlətləri qərbdən sadəcə olaraq oradan yavaş-yavaş öz siyasətini yeritmək məqsədi ilə. Yenə də burada müəyyən İslama qarşı olan insanlar, İslam dininə qarşı olan müəyyən qruplar var, müəyyən dairələr var. Yəni, İslamın təkcə İslamofobik olaraq, bilirsiniz də, dünyada bu dəqiqə İslam dinini radikal bir din kimi təqdim edirlər. Eyni zamanda bunun müqabilində İslamı gözdən salacaq başqa bir əməllərə də yol atırlar. Məsələn, bu Fransada o açılan o deyək ki, üçüncü cins insanlar üçün açılan o məscid ki deyək adlandırırlar onu. O əslində həmin o üçüncü cins insanın başqa bir dinin, Buddist dinin mənsubu olan üçüncü din insanın ofisində açılıb, təsəvvür eləyin. İlkin olaraq oradan başladı bu belə deyək də təşəbbüslər. Güya ki insanlarda yeni bir nə bilim məscid anlayışını gətirir. Əslində bu nədir? İslam dini seksual orientasiyasının aslı olmayaraq, yəni insanların belə deyək də dünyaya baxışından aslı olmayaraq Allahın evinin, yəni məscid qapısının hamısının üzünə açıqdır.
Yəni belə bir tendensiya o dünyada heç bir yerdə yoxdur ki, məscidlərə deyək ki, üçüncü sinif insanlar buraxılmır və ya onların qarşısına bir sədd çəkilib, qarşı belə deyək ki, məscidə buraxılmırlar. Elə bir hal yoxdur. Sadəcə o insanlar təbii ki, əgər Allaha yaxınlaşırlarsa, Allahın dediyi prinsiplər üzərində, əxlaq dəyərləri üzərində onlar yaşamağı, yaratmağı məqsəd qoyurlarsa, onda İslamın prinsiplərində əməl olunmalıdır ki, burada deyək ki, qadın-kişi evliliyi çərçivəsində deyək ki, də seksual münasibətlər, cinsi münasibətlər müəyyənləşdirilir. Bunun kənarı artıq qəbul edilməzdir və ən böyük günahlar kimi bu İslam dinində də hacı çox gözəl bir dəyərləndirilir. Və ola bilər ki, bu müəyyən yəni insanlar var ki, tövbə qapısı bilirsiniz Allah tərəfindən açıqdır. Yəni İslam dininin prinsipləri budur ki, tövbə həmişə açıqdır. Əgər bu insanlar o deyilən İslamın əxlaq prinsipləri çərçivəsində həyatlarını davam etdirməsə tövbə edib normal həyata qayıtmaq imkanı var. Heç tövbədən sonra insanı qınamaq günahdır. Doğru. Məsələn, insan var ki, deyək ki, içki içib və yaxud da qumar oynayıb, amma bu işdən tövbə edib yenidən normal bir abid həyatına, bir müsəlman həyatına qayıtmaq istəyir. Artıq onun əvvəlki həyatında yol verdiyi nöqsanlar üzündən onu qınamaq qəbul edilməzdir, yol verilmir. Sonrakı tövbədən sonrakı həyatına diqqət edilir. Əgər öz tövbəsində sadiq qədəm olub bunu davam etdirirsə, çox gözəl. Amma elətdirməsə, yenə də o insanın öz şəxsi, belə deyək də, keyfiyyətlərinə bağlı məsələdir. Ona görə də biz məsələni təbii ki, qeyd edəndə bu qəbul olunmaz bir məsələdir. Onda biz gərək o prinsipə yanaşsaq, içki içənlər üçün ayrıca bir məscid, qumar oynayanlar üçün ayrıca bir məscid, nə bilim, başqa əxlaqi keyfiyyətlərdən, belə deyək də, nöqsan olan insanlar üçün ayrıca bir məscidlər açmaq məcburiyyətində qalarıq. Ona görə də biz hesab edirik ki, bu cür eksperimental addımlar və yaxud da bu cür hərəkətlər müəyyən mənada müəyyən maraqlar qıcıq yaratmaq üçün müəyyən maraqlara belə deyək də mesaj ötürmək üçün həyata keçirilən addımlardır. Burada İslam cəmiyyəti tərəfindən, İslam dünyası tərəfindən bir mənalı şəkildə qəbul olunmayan bir məsələlərdir. Doğru. Rəngiz xanım, biz tolerant ölkə olduğumuz üçün məhz elə üçüncü cins insanların da yəni üçüncü cins insanların ölkəmizdə rahat şəkildə yaşamasına və onların insanlarla bir-birinə təmasına imkan verir. Çünki tolerant bir ölkəyik. Bəs bu sizcə əxlaqi dəyərlərin təhrifinə gətirib çıxartmır? Yəni əxlaqımıza zidd olan bir şey deyilmi? Yəni bu insanlar o demək deyil ki, bilirsiniz bizim ölkədə ümumiyyətlə bu insanlarla bağlı heç bir elmi tədqiqat, heç bir araşdırma aparılmayıb və buna görə biz onların nədən belə davrandıqları, nə üçün belə olduqlarına bağlı da belə deyim, məlumatımız çox azdır. Buna görə də onlara olan münasibətimiz tamam başqadır. Avropada isə bu tədqiqatlar çox aparılıb və ona görə də onlara olan münasibət başqadır. Yəni burada demək olmaz ki, onların hamısını, belə deyim, yəni bioloji problemləri var bir çoxlarının. Bir çoxlarının isə heç bir problemi yoxdur. Sadəcə onlar çalışırlar ki, bunu bir özlərini təsdiq etmək üçün, cəmiyyətdə nə bilim daha çox nüfuz ad qazanmaq üçün, nə mənada ad, yəni belə deyim, şöhrət qazanmaq, bəlkə gəlirlərini artırmaq. Bu məqsədlərlə istifadə edirlər, yəni özlərini belə deyim, şəxsiyyətlərində problem var, bioloji problemləri yoxdur. Amma o insanlar ki, var ki, onların bioloji problemləri var. Yəni onlara əxlaqsız adı vermək olmaz. Yəni onlarda sadəcə bu bioloji problemlər var, amma yeri gələndə yəni onlar da çox insanlarla yaxşı münasibətləri də var, yaxşı məsələn xeyirxah insanlardır da, dostluq etməyi bacaran insanlardır da. Sadəcə bunlarda olan bioloji problemdən irəli gələn belə bir şeylər var ki, yəni cəmiyyət onları yəni hamısını eyni səpkidə görür və eyni cürdə onlara reaksiya verir və onları qəbul etmir. Çox gözəl. Hacı Əleydər müəllim, əgər sizin də əlavə edəcəyiniz bir fikirlər varsa, buyura bilərsiniz. Çünki artıq yavaş-yavaş verişin sonuna doğru yaxınlaşırıq. İcazə verərsiniz. Buyurun, buyurun. Əleydər müəllim çox mükəmməl cavab verdi. Həqiqətən bu məni də çox düşündürdü və konkret olaraq elə bil Quran ayələrini detallarla qeyd elədi öz müasir dilimizdə. O ki, qaldı üçüncü cinsə tərəfə. Yəni, din bunun tamamilə qadağa və əleyhinədir və din bunu qəbul etmir və bunlar üçün də Allah təala Əleydər müəllim çox gözəl dedi. Tövbə etsələr, onlar üçün bağışlanma var. Əgər tövbə etməsələr, öz fikirlərindən dönməsələr, onlar üçün yandırıcı bir əzab, daimi bir od var.
Bu baxımdan Həzrət Lut peyğəmbərin dönəmini biz nəzərə alaq. Lut peyğəmbərin zamanında o qədər ifrat dərəcədə bu biabırçılıqlar gətirib çatdı ki, Allah məmləkəti dağıtdı. Yəni ölkələrin və cəmiyyətin fəsadlarına yol açan əxlaqi rəzilliklərinə gətirib çıxardan amillərdən də ən qlobal böyük günahlardan da biri budur. Digər tərəfdən də lakonik olaraq bir məsələni mən qeyd edim. Allah Qurani-Kərimdə öz varlığını insanlara başa salır. Mən yeri yaratdım, səmanı yaratdım, bitkiləri yaratdım, insanları, varlıqları yaratdım. Bunları Allah deməklə təkəbbür belə simalarını özündə təcəssüm etdirmir. Məhz bunları deməli ilə Allah təala buyurur ki, xatırlayın, bunları mən etməli ilə və mən nəyə qadirəm? Sonda Allah buyurur ki, tilkə hududullah, orijinal belədir. Mənim həddim bura qədərdir. Allah Taala bütün məsələlərdə kriteriyalar qoyur, hədlər qoyur, balans qoyur. O balansı keçmək olmaz. Ümumiyyətlə dində ifrat və təfrit məsələsi var. Lider müəllim çox gözəl qeyd elədi və həqiqətən də mükəmməl cavab olaraq orta xətt tutulması ön plana çəkilir. Yəni bu gün insan o demək deyil, insan daxilində meyllər var. Qərizələr deyirlər buna məntiqdə. İnsan daxilində meyllər var. O demək deyil ki, mən nə istəyirəm onu həyata keçirməliyəm. Allah Qurani Şərifdə buyurur ki, bəzən şeytan insanlara hakim kəsilir, Allahın zikrindən insanlar unutdurur. Və bu kontekstlə, bu anlamla yanaşsaq, ümumiyyətlə Allah Quranda cütlü yaradır, kişi və qadın. Biri digəri ilə ailə qurmaq və onların bioloji varlıqlarının, ləzzət məqsədlərinin və yaxud gələcək nəsillərin artırılması üçün Allah Quranda geniş şəkildə xəbər verib. Amma üçüncü tərəfə gəldiyi desə, cütlüyə gəldisə, bir mənalı qəbul olunmur, haram və böyük günahlardandır. Təşəkkür edirik sizə hər birinizə ayrı-ayrılıqda gəldiyiniz üçün. Bugün ümid edirik ki, əxlaqi dəyərlərimizi daha da geniş şəkildə tamaşaçılarımıza çatdıra bildik. Hörmətli tamaşaçılar, diqqətinizə çatdıraq ki, bu inki qonaqlarımız Azərbaycan Respublikası Dini Qurumlarla İş üzrə Dövlət Komitəsində Şöbə Müdürü Əli Yetər Zülfüqarov, psixoloq Rəngiz xanım Mehman qızı və Qafqaz Müsəlmanları İdarəsinin Səlahiyyəti nümayəndəsi İçəri Şəhər Cümə Məscidinin Axundu İlahiyyat Elmləri doktoru Hacı Surxay Məmmədli idi. Hədislərin birində deyilir ki, əxlaqı gözəl olan insan hər yaşda gözəldir. Daha bir hədisdə deyilir ki, günəş buzu əritdiyi kimi əxlaq da insanın günahlarını əridər. Əlbəttə, çalışmaq lazımdır ki, əxlaqı dəyərlərimizi qoruyaq və onu gələcək nəsillərə olduğu kimi çatdıraq. Sağ olun, növbəti görüşlərə qədər.